Selam Ezgi ve değerli müəllimlər, bugünkü mövzumuz MHM Test Bankından mübtəla xəbər uzlaşmasıdır. Subject Verb Agreement mövzusu. Bax, başlayaq birinci testimizdən. Deməli, bizdən nə istəyir? Incorrect variant istəyir, yəni səhv variant istəyir. Baxaq indi, our neighbor thing gets a competition tonight. Bu, bilirsiniz ki, ya is və yaxud has-in qısalmasıdır. Burada is-dir, çünki davam edici zamanda has-dən sonra birbaşa ing gəlməz. Ona görə is-dir burada. Our neighbor təhdədir, is singing. Bu, doğrudur, bizdən incorrect istəyir. B variantına baxırıq. Our luggage has been checked in. Luggage sözü təhdədir, has been checked in, doğrudur. The furniture, deməli, isimdən sonra sözünlü birləşmə gəlirsə, biz onu... Yox bilirik. Yəni, sözündən əvvəlki ilə uzlaşır. Bu isimlə uzlaşır. Gördüyünüz kimi, furniture needs doğrudur. The apparatus for the next equipment. Bu hissəni çıxırsa sözünlü hissəsini, çünki ondan əvvəlki ilə uzlaşır. Apparatus, gördüyünüz kimi, təkdədir. Has been set up. Əslində, apparatus sözünün həm apparatus sesi kimi cəmlənir, həm də apparatus ilə özü kimi cəmlənir. Cəm formasında apparatus olan var, yəni. Həm həz ola bilər, həm həv ola bilər. Hər ikisi doğrudur aparatus sözündə. Amma s, s, s olarsa, onda həv olacaq. Amma bu formada təkicəm bir isimdir. A pair of shoes are not enough for us. Pair sözü gördüyünüz kimi təkdədir. Are not deyə bilmirik. Bizdən istənilən səhv cavab Y variantıdır. İkinci testimizə baxırıq indi. Collecting old photographs for our project. Nə ilə başlayıb? Gerundla. Gerund olduğunu nədən bilirik? Collecting old photographs for our project is interesting. ING-dən sonra bu ING-li söz sonra xəbər gəlib. Əgər bundan sonra mübtədə sonra xəbər gəlsə, o gerund sayılmır. İndi mövzu o deyil. İndi sadəcə bilin ki, gerunddan sonra xəbər tək gəlir. Doğrudur bu. Bizdən correct istəyir. Sonra $50,000 were stolen in the robbery. Məbləğ, vaxt, məsafə, bunlar xəbəri təkdə tələb edir. Ona görə voz olacaq. Ona görə B variantı səhvdir. 4 miles are too far to walk. 4 miles. Vaxt, məsafə, məbləğ dedim. Bu da məsafə bildirir. Is olacaq. 5 weeks were not enough for the holiday. Bu da vaxtdır. Vaxt bildirir. Bu da vaxtdır. Vaxt bildirir. Were not wasn't olacaq. Were not, yox, wasn't. Ona görə D variantı səhvdir. 2 years is a long time to be without a job olmalıdır. Ona görə bunların hamısı səhvdir. A variantı doğru cavabdır. Çabaxaq indi. A number of restaurants is opened at night. A number of cəm isim cəm xəbəri olmalıdır. Bizdən correct istəyir. Ona görə A variantı səhvdir. Neither string beans nor broccoli is my favorite vegetable. Gördüyünüz kimi brokoli gəlib, neither nor, either or, not only but also, onlardan sonra xəbər tək olur. Daha doğrusu, not only but also, neither nor, either or, bunlardan sonra xəbər nə gəlirsə, nordan sonra, ordan sonra, but also-dan sonra nə gəlirsə onunla uzlaşır. Brokoli təkdədir, is oldu, doğru cavabdır. My mother, neither-dan sonra gəlib, nordan sonraya baxırıq, my friends, nordan sonraki ilə uzlaşır, oradan sonraki ilə uzlaşır. But also-dan sonraki ilə uzlaşır. Gördüyünüz kimi, friends cəmdədir. No's yox, no olardı. Ona görə C variantını çıxırıq. Black or white are your choice. Oradan sonraki ilə uzlaşır sonra. Oradan sonraki white gördüyünüz kimi təkdədir. Is olacaq burada. Ona görə D-ni də çıxdıq. Sözündən əvvəlki ilə uzlaşır. Demand təkdədir. Bu tərəfə baxırıq. Will həm tək həm cəm kimi işlənir. Köməkçi fiil kimi. Amma bu isimdir. Bilirik ki, burada will be olmalıdır. Ona görə Y variantı səhvdir, B variantı doğru cavabdır. Dördüncü testimizə baxırıq. In answer to his letter of inquiry, burada Tom'la uzlaşacaq. Tom was invited to an executive session. Ona görə də was olmalıydı, A səhvdir. Ofdan əvvəlki ilə uzlaşır. Teachers cəmdədir, emphasizes olmaz. Ona görə B-ni çıxırıq. Ofdan əvvəlki ilə uzlaşır. Their fear ilə are olmaz. Is olacaq. Ona görə seni də çıxırıq. Ofdan əvvəlki ilə uzlaşır. Yəni sözündən əvvəlki ilə. Results cəmdədir. Və shocking olmalıdır. Doğrudur. D variantı.
Sözünden evvelki departure sözlüğü results of this study were shocking. A departure from normal blood pressure is his says doğrudur. Is the main reasons for many diseases. Yok. Is the main reason olmalıdır. Çünkü is burada gösterir ki sanki beraberliği işareti. Evvelde tekse sonra da tek olur. Evvelde cemdirse sonra da cem olur. Yani burada bağlayıcı fiil kim? Ona göre is the main reason olmalıydı. Ona göre de you are empty. Doğru cevabımız bizim burada olur. D variantı, demir. Beşe baxırıq indi. Together with, accompanied by olarsa, budaq cümlə olarsa, sonra olarsa bunlardan əvvəlki ilə uzlaşır. Yəni budaq cümlənin içərisi də təbii ki uzlaşır. İndi a sentence içərisində də olan xəbər təkdir deyə o budaq cümləni yox hesab edirik ki uzlaşır. Burası digər tərəfə baxmalıyıq. Go, və olmaz, boz olar. Form, need yox, needs olar. A sentence is called an imperative sentence, is doğrudur C variantı. More than one, söz öndən əvvəlki ilə uzlaşır. One gördüyünüz kimi təkdədir, admits olardı. Ona görə D-ni də çıxırıq. The government is doing deyirsə də buradakı anaforik referans olan it olardı. It. Əgər burada are doing olsaydı, they o düzgünlüydü. Yəni, is olursa it olur, anaforik referans, are olursa they olur. Yəni, cəm əvəzli olur. Baxır, yerində mübtədan yeridirsə they olur, tamamlığın yeridirsə them olur. Eləcə də is verərkən biz tək veririk. Ona görə y variantı səhvdir, doğru cavabımız C variantı doğru cavabdır. Baxırıq indi 6-cı testə. Carrots, broccoli and spinach were found to have pesticides. İndi baxaq burada bizdən nə istəyir? Incorrect istəyir. Pesticide residues deyir. Burada V olur. Incorrect istəyir. Bu doğrudur. Bu səhv deyil. Ofdan əvvəlki ilə uzlaşır. Makes. Arrival makes. Doğrudur. Ofdan, yəni sözündən əvvəlki ilə uzlaşır. She's happy with the way. Burada sözünü she's happy with the way. Burada sözünü zərfliyin yerində işlənib. The police have handled the case. Doğrudur, yəni burada heç bir səhv yoxdur. It has been my experience that people are generally forgiven. Bu, insanların unutkan olduğunu unutduğu mənim təcrübəmdir. Mənasında doğrudur, heç bir səhv yoxdur. The figures show that measles, xəstəlik adıdır, is olacaq. Measles sözü sayılmır. Ona görə Y variantı bizdən istənilən incorrect cavab, incorrect variantı. 7-yə baxırıq, correct istəyir bizdən. Akustik sözü görsünüz ICS ilə bitən isimdir və bundan qabaq yəlik halda isim, yəlik halda əvəzlik gələrsə, biz onun xəbərini cəm verə bilərdik. Amma əks halda biz onun xəbərini cəm vermirik. Ona görə burada is olacaq. Elm adı kimi isdir. These are my new books. Books, onu təyin edən təyin budaq cümləsinin xəbəri onunla uzlaşmalıdır. Ona görə 5 səhvdir. Bizdən nə istəyir? Düzgün cavab istəyir. Ona görə bir də səhvdir. I dated a girl who lives next door. Olardı. Girl lives. Ona görə C də səhvdir. We met yesterday hissəsini çıxırıq. Hələ ki, girls are doğrudur. My bikes, which is very old, bikes is olmaz. Ona görə Y variantı səhvdir. Doğru cavabımız D variantı deyirdi də. 8-ə baxırıq indi. Every day is a chance to learn something new. Burada yenə din correct istəyir. Doğrudur bu. Every child needs love and care. Bu da doğrudur. Heç bir səhv yoxdur. Almost every car pollutes the atmosphere. Doğrudur. Every house, bu hissəni çıxırıq. House looks olardı. Ona görə bu səhvdir. D variantı bizdən istənilən incorrect cavabdır. Each of the guides has a different group to show around the museum. Burada deməli burada each of cəm xəbər, each of cəm isim tək xəbər olur.
doğrudur da, bizden səhv istəyir, səhv də D variantıdır. Sonra 9-a baxırıq. 9-a isə all schools cəmdədir gördüyünüz kimi, needs yox, need olardı, ona görə A variantını çıxırıq. Each house on the street has a different number, house has, meet each ilə başlayan cümlələrin xəbəri tək olur. Each of us was olardı, bizdən correct istəyir. Correct B variantıdır. Burada each of us was olardı, ona görə C də səhvdir. Every student receives a certificate olardı, D variantını ona görə çıxırıq. The poor all hope, kasıblar deyir, yoxsullar. Yəni burada substantivləşmiş sifətdir, onun isimləşmiş sifətdir, onun xəbəri cəmdə olur. Ona görə E variantı səhvdir, B variantı doğru cavabdır. Ona baxırıq indi. All of the fish in the pond, gölməçədəki balıqların hamısı öldü. Doğrudur, fiş sözünün təki cəm bir isimdir, sayılan isimdir, olufla cəm formadadır, xəbər də cəm olmalıdır, ona görə bu düzdür, bizdən korrekt istəyir. All of the fish, oldan sonra cəm isim gəlirsə, xəbər də cəm olmalıdır, tək isim gəlirsə, xəbər də tək olmalıdır, yəni də sayılmayan isim gəlirsə. Fish və olardı, ona görə B variantını da çıxırıq. All of the shark are dangerous. Shark sözü S olmalıydı, sharks olmalıydı, ona görə sizə də səhvdir. When the students finished the course, each were given a certificate. Each was given olmalıydı. Ona görə D-də səhvdir. Each sheep on this farm are black. Each ilə tək isim işlənir. Onun da xəbəri tək olmalıydı. Of C olarsa doğru olardı. Yəni, xəbər is olsaydı, of C olsaydı, cəm isimlə verə bilərdik. Each cəm isimlə o vaxt işlənir ki, ofla verilsin. Amma normalda özündən sonra tək isim qəbul edir və xəbər də tək olur. Ona görə 7 səhvdir. A variantı doğru cavabdır. 11-ə baxırıq indi. Bizdən səhv cavab istəyir. The running is good exercise doğrudur. Walking is a good habit. Bu da doğrudur. Eating healthy food makes you healthy. Cermon uzlaşıb makes doğrudur. The industries are always not successful. Industries sözü substantivləşmiş sifətdir. Onun da xəbəri cəm olur, o da doğrudur. More fuel efficient cars. Sözündən əvvəlki ilə uzlaşır. Is yox, are olmalıydı. Ona görə E variantı bizdən istənilən səhv cavabdır. The blind doesn't see. Blind körlər deməkdir, gözdən əllər deməkdir. Substantivləşmiş sifətlərdir. Doesn't yox, don't olardı. Ona görə anı çıxırıq. The price of the houses in Baku. Price təkdədir, has olmalıydı, ona görə B variantında çıxırıq. There has been many guests, bilirsiniz ki, zərada birinci isim nədirsə, onunla uzlaşır. Guests cəmdədir, have been olmalıydı. Ona görə seni də çıxırıq. The kids, as well as their parent, as well as an əvvəlki ilə uzlaşır. Kids cəmdədir, are doğrudur. Next month's meetings cəmdədir, have been abolished olmalıydı. Ona görə E variantında çıxırıq, D variantı doğru cavabdır. 13-ə baxırıq indi. The meals my granny makes. My granny makes səsini çıxırıq. Meals are doğrudur. Each teacher and each child. Each ilə başlayan cümlə nə gəlir gəlsin xəbər tək olacaq. Ona görə beni çıxırıq. Amma cəm isim each gələrsə cəm isim cəm xəbər olmalıdır. Ona görə seni də çıxırıq. Each of the students agrees olmalıdır. İçinə gəlirsə cümlə xəbər tək olacaq. Ona görə D-ni də çıxırıq. Which of these magazines belong to you? Which of-un xəbəri həmişə tək götürülür deyirlər, amma cəm olan variantı da var. Amma bunların deyir, hansı sənə aiddir? Bir dənəsini soruşdu. Ona görə burada S olacaq. Amma əslində biz bunu cəm də götürə bilərik. Amma nə zaman cəm götürürük? Əsasən həmişə cəmdə olan isimlər olarsa. Amma əksər vaxtlar 90% xəbər tək götürür. Ona görə 7 səhvdir, tək olmalıydı. A variantı bizdən istənilən doğru cavabdır. 14-də baxırıq indi. Her nephew and cousin is in London now. And-lə verilən iki isimdir. Biz bunu R götürəcəyik. Ona görə anı çıxırıq. Coffee and tea are free in this restaurant. Çay və Coffee və çay, iki dənə sayılmayan isim and-dən bağlanırsa, xəbər cəm olur, doğrudur bu. The dog
Hissəsindən sonrakini çıxırıq, çünki sözündən əvvəlkini uzlaşır. Dog is olacaq. Ona görə seni də çıxırıq. All of the students, including-dən əvvəl uzlaşır müəllimlər. Students cəmdədir, agrees yox, agree olmalıdır. A man and a woman want to see you. İki nəfər də and-lə bağlanan, ona görə də want olmalıydı. Ona görə yedə səhvdir. Doğru cavabımız B variantıdır 14-də. 15-ə baxırıq indi. Cəm isim, each, cəm xəbər olmalıdır. A səhvdir. Few cümlənin mübtədəsi olursa xəbər cəm olmalıdır. Ona görə B də səhvdir. Someone, törəmələrin xəbəri tək olur. Has to clean the room. Ona görə C də səhvdir. Several-dan sonra cəm isim, cəm xəbəri olmalıdır. Ona görə də D variantı doğru cavabdır. Nandan sonra isim gəlməz, Y variantı səhvdir. Doğru cavabımız D variantıdır. 16-ya baxırıq indi. It is John and Alice who lost the game last week. Baxın, burada cleft sentence-dir. Cleft sentence necə olur? Məsələn, deyirik ki, John və yaxud Albert and Edward gave her a book. A book. Bu sözü sığışmadı yazdım. Məsəl üçün, indi cümlənin mübtədəsidir, cümlənin xəbəridir, cümlənin vasitəli tamamlığıdır, vasitəsiz tamamlığıdır, yəni aşı gəlib. İndi biz burada mübtədəni vurgulamaq istəyirik. Ondan sonra tamamlıqları vurgulamaq istəyirik, yazırıq it izlə. Gave var, it was olacaq. Çünki bununla uzlaşır. 2, 3, vuruladığımız üzvə görə mübtədən vurgulayacaq. Bir də tamamlıqları xəbər it was, it is ilə vurgulana bilmir. Gəlin, indi baxaq. It was Albert and Edward. It was Albert and Edward. Qısaldıb yazıram adı, çünki sığışmır. Who gave her a book? It was her whom Albert and Edward gave a book. It was a book which Albert and Edward gave her. Bu şəkildə, yəni, nə vurgulanırsa o oyuna çıxır. Xəbəri vurgulayanda isə biz cümləni what-la başlamalıyıq. What Albert did is to-nu verə də bilərsiniz, verməyə də bilərsiniz. Give her a book. Xəbər bundan vurgulayın. Gördüyünüz kimi, mən mübtədən vurgulayanda Albert'dan Edward yazdım və burada da it was yazdım. Niyə? Çünki bu cleft sentence-dir. Mübtədə öz xəbəri ilə uzlaşır. Xəbər öz mübtədəsindən uzlaşır. Ona görə də oradakı o quruluş sizə çətin gəlməsin. İndi baxaq. It is John and Alice. Vurulub sadəcə. Cleft sentence. Bizim doğru cümləni istəyir. Who lost the game last week? Ona görə A variant doğru cavabdır. Half of, rest of, a lot of, plenty of, some of, any of, faiz of, kəsir of, the majority of. Bunlardan sonra nə gəlirsə, onunla uzlaşır. Half of-dan sonra hotel təkdədir, was olacaq. Ona görə bir səhvdir. Two-fifths of the course. Baxın, kəsir sayıdır. Kəsir of gəlirsə, özündən sonra nə gəlirsə, onunla uzlaşır. Course is olacaq. The number of. Cəm isim, cəm, tək xəbər olacaq. The number of, cəm isim, tək xəbər. Ona görə is olmalıydı, deyil səhvdir. A number of, cəm isim, cəm xəbər olacaq və olmalıydı. Ona görə halında çıxırıq. Doğru cavabımız hansıdır burada? A variantı doğru cavabdır. 17-yə baxırıq, indi choose a correct variant.
She refused to help the police, who always stands. Polis sözünü təyin edilen təyin budaq cümləsinin xəbəri cəm olmalıdır. Ona görə variantını çıxırıq 17-də. 18-ə baxaq indi. 17-in ikincisinə baxaq. Lara is the only one, one of the girls whose score is more than 500. Whose score? Lara is whose score? Score sözü təkdədir. Is olacaq. Ona görə B variantı doğrudur. Using calculators helps olmalıydı. Helps olmalıydı. Ona görə C variantı səhvdir. To have enough friends will be very important olardı. Will təkcə köməkçi feildir. Xəbərin yerində işlənəndə yanında mütləq şəkildə feil olmalıdır. Əsas feil olmalıdır. Ona görə dedi səhvdir. 100 manats are the minimum wage in Azərbaycan. Vaxt, məsafə, məbləğ xəbəri təkcə tələb edirik olmalıydı. Ona görə doğru cavabımız bizim burada B variantıdır. Bu da nə idi səhv? Bu da səhv olmalıydı. Polis stand olmalıydı. Orada da düzgün forması. Baxırıq indi 18-ə. Each ilə gələn cümlənin xəbəri tək olur, həz olmalıydı. Ona görə anı çıxdıq. Each child nə qədər isim gəlir gəlsin, xəbər tək olacaq. Ona görə beynində çıxdıq. Most cities have been cleaned by these machines. Doğrudur. Aiza basketball players. Aiza'dan sonra tək isim gələr. Ona görə desəfdir. Vaxt, məsafə, məbləğ, xəbər tək olacaq. Ona görə yedəsəfdir. Doğru cavabımız C variantı doğru cavabdır. 19-a baxırıq indi. Düzgün variantı seçim biz deyilir. There are no snow or leaves on the ground. There was a lot of traffic police. Polis sözü cəmdədir, boz olmaz. Won't be any questions after this video. There won't be any questions after this video. There is some cars and bus in the street. Cars'la iz olmaz, ağır olacaq. There were not any glasses case. Case-inə söhbət gelir, wasn't olacaq. A-ya baxırıq indi. Birinci isim nədir? Snow. Ona görə də iz olacaq. Ona görə də A variantı da səhvdir, B də səhvdir. S doğru cavabdır. 20-ci testə baxırıq indi. A number of shoes. Shoes sözü cəmdədir. Cəmdə olduğuna görə biz burada xəbər cəm götürməliyik. Bizdən səhv cavabı istəyir. Səhv cavabı da burada have-dir. Çünki they have deyilən bir şey yoxdur. They have been olardı. Ona görə də E variantı səhvdir. Bizdən səhv istəyir. 21-ə baxırıq indi. 2 hours are a long time to wait. Vaxt, məsafə, məbləğ, xəbər təkrar olur. Ona görə A variantını çıxırıq. Every-dən sonra cəm isim gəlməz. Ona görə B-ni də çıxırıq. The dead are not forgotten. Ölülər unudulmur. The dead substantivləşmiş sifətdir. Ona görə də biz bunu xəbərini cəm götürəcəyik. C variantı doğru cavabdır. The French has a word for it. The French has a word for it. Dildən söhbət gedirsə, language olmalıydı. Çünki Z var. Millətdən sözü gedirsə, have olmalıydı. Çünki cəm bildirir. Ona görə D variantında çıxırıq. Physics are our favorite subject. Söhbət subjectdən gedirsə də physics elm adıdır. Elm adı olaraq xəbər iz olacaq. Bir de dediyim kimi, əvvəlcə yerlik halda isim, yerlik halda əvəzlik gələrsə və yaxud özündən sonra sözünü gələrsə xəbər cəm olur. Amma əks halda xəbər təkdir. İndi baxaq, garden təkdədir, looks doğrudur, bizdən incorrect istəyir. The grass təkdədir, is doğrudur. The windows were broken, o da doğrudur. Jamie and Emma go sailing at weekends, doğrudur. 30 pounds seem a reasonable price. Vaxt, məsafə, məbləğ, xəbər təkdə tələb edir. Bizdən incorrect istəyir, cavab E variantıdır, səhv cavab. Çünki bizdən incorrect istəyir. 22-ə baxırıq indi. Star Wars, kino bilirsiniz ki, adıdır. Ondan sonra was gəlib doğrudur. Adların qarşısında bu xəbər tək olur. The Rose and Crown adıdır. Görürsünüz, Old Pub-ın adıdır. Ona görə də iz olacaq. Adlar xəbər təkdə tələb edir. Aiza orada, oradan sonraki ilə uzlaşacaq. Neighbors cəmdə də ağır olmalıdır. Ona görə də səhvdir. Wheat and maize, bu, yəni buğda və qarğıdalı, yəni and-lə birləşib ki, sahilmənin isim ar olacaq. Ona görə onda çıxdıq. Boss and-in xəbəri cəm olur, face olmalıydı. Ona görə onda çıxdıq. Doğru cavabımız hansıdır?
A variantı Star Wars was a very successful film. Sonra bakırıq 24'e. Together bizdən əvvəlki ilə uzlaşır. George gördüyünüz kimi təkdədir. Arıq iz olmalıydı. Not only George but also his friends. But also'dan sonraki ilə uzlaşır. İz yox ar olmalıydı. Ona görə beyni də çıxdıq. The house between two bungalows is empty. Patosundan sonra is, burada George'un R. Ha, bu doğrudur, bu cevap. Sözündən əvvəlkinə uzlaşır. House sözü is oldu, doğrudur. Opening Gerald'dan gəlir. Was olmalıydı. Səhvdir. A large number of'dan sonra cəm isim, cəm xəbər olmalıdır. Ona görə yedə səhvdir. Doğru cevabımız C variantı 24'dür. 25'e baxırıq indi. The majority of people. Majority'dan sonra nə gəlirsə ondan uzlaşır. People varsa da have olmalıydı. Ona görə A variantı səhvdir. The number of'dan sonra cəm isim, cəm xəbər olur. Gördüyünüz kimi cəm isim gəlib. Onu təyin edən təyin budaq cümləsi gəlib. Sonra cəm xəbər olur. Cəm isim tək xəbər olmalıdır. The number of'dan sonra cəm isim tək xəbər olmalıdır. Is olmalıdır. Ona görə B-ni çıxırıq. A number of'dan sonra isə cəm isim cəm xəbər olur. Ona görə B variantını da çıxırıq. A large amount of money. Bunların xəbəri tək olur. Ona görə C-ni də çıxırıq. Large amount of money was collected hissəsi doğrudur, amma A large amount olmalıdır. Ona görə D də səhvdir. Half of'dan sonra nə gəlirsə ondan uzlaşır. Deməli, bu doğru cavabdır. A da deməli, the majority of'dan sonra people gəlib have olmalıdır. The number of'dan sonra cəm isim tək xəbər olacaq. B variantını ona görə çıxdıq. Amount of'un xəbəri tək olur. Əgər amount of, an amount of money isə, a large amount of money isə. Amma burada amount sözündən asılıdır. Onun incəlisi xəbər deyil olmalıdır. Amount sözü burada var, amma artikli yoxdur. Ona görə D variantı səhvdir. Y variantı bizdən istənilən doğru cavabdır. Kəsir sayından sonra nə gəlirsə xəbər ondan uzlaşır. Deyir ki, 4-də 1-i, daha doğrusu, a quarter 4-də 1-dir, 4-də 3-ü sudur deyir. Ona görə bu da iz gələr, doğrudur, özünün sonraki ilə uzlaşır. Everyone-dan sonra törəmədir, was olacaq, xəbər tək olur törəmələrdən sonra beyni çıxdıq. Each-dən sonra cəm isim işlənməz, senin də çıxdıq. Nothing törəmədir, happens olmalıydı deyini də çıxdıq. Oldan sonra cəm isim gəlirsə, xəbər də cəm olur. Amma bu hissədə have to take a test olardı. Ona görə də iyi variantında çıxırıq, çünki test sözü sayılır, təyinəcisi olmalıdır. Doğru cavabımız A variantıdır, 26-da. 27-yə baxırıq, everyone has to take a test. Doğrudur, incorrect istəyir bizdən. All the peoples have to take a test, doğrudur. The peoples each have to take a test. Deməli, cəm isim each, cəm xəbər olur, o da doğrudur. Which days are convenient? Hansı günlər uyğundur? Rahatdır, doğrudur bu. Good sözü, mallar deməkdir, həmişə cəmdə olan isimdir, böyük olacaq. Bizdən səhv istəyir, səhv də yev variantıdır. 28-ə baxırıqında. Where you found them does not concern us. Deməli, mübtədə budaq cümləsinin xəbəri tək olur. Əgər what-la başlamayıbsa. What-la başlayırsa da özündən sonra gələn isimlə uzlaşır. Ona görə də A variantı doğru cavabdır. Many a lie has been told. Many-dən sonra artikl, sonra tək isim gələ bilər. Tək xəbər gələ bilər. Bu da doğrudur. Bizdən incorrect istəyir. Çünki my glasses case needs cleaning. Bu da doğrudur. Bizdən səhv istəyir. How have three pairs of scissors managed to disappear? Doğrudur bu da. This pair ofdan əvvəlkinə uzlaşır. Pair təkdədir. Needs olacaq. Ona görə yer səhvdir. Bizdən də yer səhv istəyir. The government wants to improve their image. Baxın, wants gəlirsə, burada their yox, its olardı. Ona görə onu çıxırıq. Want gəlirsə, burada its yox, their olardı. Bayağı izah etdiyim kimi. Xəbər təkdirsə, anaforik referens olan əvəzlik də tək olmalıdır. Cəmdirsə, referens olan əvəzlik də cəm olmalıdır. Ona görə aynən bir səhvdir. Baxırıq C variantına. The crowd who has gathered here is in a cheerful mood. The crowd
Hu gelirse müəllimlər Kroll sözündən sonra və yaxud digər otoplu isimlərdən sonra xəbər heç vaxt cəm olmaz. Xəbər heç vaxt tək olmaz. Hu verilsə də. Hu olursa da, hu ilə verilsə də xəbər cəm olacaq. Burada da cəm olacaq. Are. Amma which verilsə də xəbər tək olacaq. Has olmalıydı. Is olmalıdır. Ona görə deyə də səhvdir, siz də səhvdir. The class consists of 12 boys and 14 girls. Doğrudur, heç bir səhv yoxdur. Y variantı bizdən istənilən doğru cavabdır. 30-a baxırıq. The cattle, mal qarış sözünə deyilir. Bunun xəbəri həmişə cəmdə olur. Have olmalıydı. Ona görə A variantını çıxırıq. Poultry quş əti mənasında sayılmır, amma quşçuluq mənasında xəbər cəmdə olur. Ona görə də poultry burada quş əti mənasındadır. Qiyməti qalxıb deyir quş ətinin. Ona görə bu da düzdür. Bu düzdür. A number of cəm isim, cəm xəbər olmalıdır, şey olmalıydı. Ona görə sizə də səhvdir. The police needs, yox, need olmalıydı. Ona görə deyə də səhvdir. İşdən sonra da tək isim gəlməlidir. Ona görə yedə səhvdir. B variantı doğru cavabdır.